Müəlliflə tanışlıq. Hüseyn Abbaszadə. Yazıcı haqqında ən dolğun məlumatı qızı İradə Abbaszadənin xatirələrindən oxumaq olar. Hüseyn Abbaszadə ön və arxa cəbhənin vətənpərvəri kimi tanınıb, haqqın, ədalətin və həqiqətin carçısı olub. Həmişə Azərbaycanı azad, inkişaf etmiş, dünyanın bir parçası görmək istəyib. Onun üçün vətən anlayışı bütün dəyərlərin fövqündə dururdu. O, 1941-ci ildə müharibəyə gedib. 1945-ci ilin 9 may günü yaralı vəziyyətdə qatarla arxa cəbhəyə gətiriləndə yolda qələbə xəbərini eşidib. Müharibə haqda yazanda atam başqalarından fərqli olaraq təkcə eşitdiyini deyil, həm də gördüyünü yazırdı. O, müharibənin odunun alovunun içindən keçmişdi. Gözünün qabağında minlərlə insan can vermişdi. Ona görə də müharibədən yazdığı əsərləri çox təbii idi. Çünki bütün bunları müharibə dəhşətlərini, olab gənc yaşlarında, hisslərinin hələ kövrək zamanında yaşamışdı.